Azərbaycan ordusunun Qarabağda yerleşen erməni hərbi hissəsinə qarşı diversiya əməliyyatı keçirməsi barədə qondarma rejimin yaydığı məlumat dezinformasiyadır. Bu sözleri Axaraza açıqlamasında Müdafiə Nazirliyinin mətbuat katibi Polkovnik Vagif Dərgahlı deyib. O bildirib ki, Qarabağdakı qondarma rejimin bu məlumatı növbəti yalandır. Qeyd edək ki, Ermənistan mediası Azərbaycanın işğal altında saxlanılan Dağlıq Qarabağ ərazisindəki separatçı terrorçu rejiminə istinadla Azərbaycan xüsusi təyinatlılarının Qarabağdakı erməni hərbi hissələrindən birinə qarşı 22 mayda diversiya əməliyyatı həyata keçirdiyini iddia edib. Bildirilib ki, diversiya cəhdi nəticəsində erməni əskərləri arasında itki yoxdur. Əziz izləyicilər, eğer kanalımıza abone olmamışsınızsa, videonun aşağısındaki abone ol düğmesini ve zıngrov işaretini basın. Videonu beğenmeyiniz ve şerh yazmağınız bizim için önemlidir.